Azərbaycan-Rusiya sərhədində yerləşən Samur buraxılış məntəqəsində yük avtomobillərinin uzun növbəti yaranıb. Növbənin yaranmasına bu günlərdə Gürcüstanın Daryal dərəsində torpaq sürüşməsi və nəticədə yolun bağlanması səbəb olub. Yolun bağlanması nəticəsində Gürcüstan-Rusiya sərhədini keçmək istəyən yük maşınları Azərbaycan ərazisi ilə Gürcüstana keçməyə məcbur olublar. Sərhədi keçmək istəyənlərin böyük axını Azərbaycan-Rusiya gömrüyündə ləngimələr yaradıb ki, bu da sərhədin hər iki tərəfində onlarla avtomobildən ibarət növbənin yaranmasına getirip çıkarıp. Samur buraxılış məntəqəsinin rəisi Hüseyin Məsumov isə bildirib ki, yaranan problemlə bağlı həm Rusiya ərazisinə keçmək istəyən, həm də Azərbaycana gələn avtomobillərin sayı çoxalıb. Belə ki, əvvəllər gün ərzində 300 avtomobil sərhədə gəlirdisə, indi bu rəqəm 700-ə çatıb. Növbələrin yaranmaması üçün mütəmadi Rusiya tərəfi ilə danışıqlar aparıldığını deyən Hüseyin Məsumov, danışıqlar sayəsində gün ərzində 100-ə yaxın yük maşınının sərhədi keçməsinə səy göstərdiklərini deyib.